Herkese selam, kanalıma ve yeni bir vloguma hoş geldiniz. Bugün sizlerle güzel bir çekiliş etmek istiyorum. Hansı ki ilk önce biraz bunu danışım ve kanalımın daimi izleyicileri için deyirəm ki, her defa cehizlerle bağlı paylaşım edende bunları demek mecburiyetindeyim. Çünkü siz daimi izleyicilersiz geçmiş videoları izlemişsiniz. Ama bazen olur ki, bu videolar, her hansı bir video yeni bir insanın karşısına çıxır ve o diğer videoları izlemediği halde o videonu izleyir, daha sonra diğerlerine geçir. Ona göre de demek istedim ki, bundan önce paylaştığım cihaz videolarında izlemeyen izleyicilerim için deyirəm ki, sadece bu yani ne reklam karakterli bir şey değil, ne de başka bir şey. Sadece menden istenilen videolar olduğu için cihazlı videoları çek, bizim için de nümune olsun, maraqlıdır, kız anaları için cihaz alan nişanlı kızlarımız için istenilen bir paylaşım olduğu için ben de sizlerle çekip paylaşmak istedim. Hansı ki kanalımın daimi izleyicileri videonun evher cehizlerle bağlı olan videoların evvellerinde bu sözleri demek mecburiyetindeyim. Çünkü video çok insanı karşısına çıkır. Ola bilər ki mesela hoş gelmez ama yani ilk önce bu sözleri bir yaxşı qulaq assın, ondan sonra yorum yazmak istəsə yazsın. Yani nə reklam deyil, nə başka bir şey deyil. Ve daimi izleyiciler de bu hissini ötürə-ötürə baxa bilərlər. Yani bütün halda baxmaq məcburiyyətində deyirlər. Qızlar, bugün sizlərə istifadə etdiyim və cehizim olan elektron ət maşını və sok maşını haqqında danışmaq istəyirəm. Eyni markadır, eyni firmadır, çox keyfiyyətli, çox qəşəng. İndi açıb sizə içərisini də göstərəcəm, funksiyalarını da göstərəcəm. Belə deyim, əslində bu paylaşımları etmək, ümumiyyətlə çox paylaşımda demişəm ki, sizlərlə bildiyim paylaşımları etmək mənim üçün çox xoşdur. Çünki kiməsə nəyisə ötürmək, kiməsə nəyisə belə deyim də göstərmək yaxşı bir şeydir ki, onlar da görüb götürələr, götür zamanəsidir. Biri var, bilmədən gedib nəyisə alasan, biri də var, ən azından ətrafında olan insanla öyrənirsən ki, keyfiyyət necədir, yaxşıdır mı, almaq olar mı, olmaz mı? Ona görə düşünürəm ki, bu videolar həqiqətən də yararlıdır. Mən hər ikisindən də razıyam. Nə yaxşı da bunları almışıq deyirəm. Bütün qızlara, bütün xanımlara, evinə almaq istəyən xanımlara, qızına almaq, cehiz kimi almaq istəyən xanımlara, yəni alına biləcək ən gözəl elektron ət maşını, sok maşınıdır deyə bilərəm. İndi keçəcəm, düzdür, biraz mənim üçün çəkiliş, ümumiyyətlə bu cehiz çəkilişləri həqiqətən biraz çətin olur. Görsənməmək, açmaq, sökmək, dağıtmaq. İndi bacardığım qədər çıxardacağım və sizə göstərəcəm funksiyalarını, eləcə də ümumi görüntüsünü və eyni zamanda mən ət maşınının ət çəkmişəm və o da kanalımda var. Orada da girib necə çəkildiyini görə bilərsiniz. Və eyni zamanda da sok maşında da sok çəkmişəm. Oradan da girib vloglarımda, hər ikisi ayrı-ayrı vlogdadır. Yəni vloglarımı izləyənlər görmüş olarlar, istifadə etmişəm. İstifadəsi də komfort baxımından çox rahatdır. Keyfiyyətinə də ki, söz ola bilməz.
Aha, demək qızlar. Gördüyünüz kimi ilk öncə ət maşınından başladım. Ət maşınının görüntüsündən çox-çox xoşum gəlir və hər ikisini kontraktdan almışıq. İkisi də eyni firmadır. Garenji. Həmişəki kimi bilmirəm, düz dedim, demədim. Google-da yaza bilərsiniz. Çox keyfiyyətli və eyni zamanda bir çox ölkələrə belə deyimdə buraxılan, göndərilən və çox gözəl istehsal olunan, eyni zamanda mən araşdırmamda da görmüşdüm ki, bir neçə, yəni ən gözəl elektron əşyası satan, buraxan firmalardan biridir ki, keyfiyyət baxımından da söz ola bilməz, görüntüsü də çox gözəldir və eyni zamanda istəsəniz, ət maşını, sok maşını, ütüsü, blenderı, hər bir şeyini rahat bir şəkildə ala bilərsiniz. İçində bu cür kitabçaları var. Düz deyil, kitabçaya çox ehtiyac olunur, yəni ən azından düşüncəli insanları bilirik. İlk öncə bizim belə qəşəng ət maşınımızın böyük hissəsi çıxır. Daha sonra burada bir sürü içərisinin qəşəng belə deyimdə funksiyaları var. Hansı ki, mənim ət maşınım universaldır qızlar, sadəcə ət çəkmir, sok da çəkir, ət də çəkir və eyni zamanda da belə deyim, blender çörkə rolunu oynayır. İndi karoklanın üzərində də göstərəcəm, yəni istəsəniz, indi göstərəcəm hansı alətlərlə nəyi edir. Hal-hazırda əlimdə gördüyünüz bu alətlərlə. Mən düzün desəm istifadə etməmişəm hələ, yəni nə sok çəkməmişəm içərisində, nə belə deyim də tiorka kimi istifadə etməmişəm. Ancaq təbii ki, burada olan, bütün içərisində olan hər bir şeylə istədiyiniz kimi, gördüyünüz kimi, indi şəkildə gözlüyünü sizə yaxınlaşdırım, göstərim. Baxın. İçərisində istəsəz kök, istəsəz fındıq, fıstıq, kələm, kartoşka, hər bir şey çəkmək mümkündür. Bu ön hissəsidir, yəni yerləşdiririk bura. Bu basmaq üçündür. Daha sonra isə burada gördüyünüz bu hissələri ilə fındıq, fıstıqçı, bunlar fındıq, fıstıq, ləpə üçündür, çəkmək üçün. Hansı ki, bunlar üçün ayrıca aparatlar var, onlarda məndə var, yəni qoz çəkən. Gördüyünüz kimi, həm qoz çəkir, həm fındıq çəkir, həm ləpə çəkir. Eyni zamanda da bu hissəsi ilə istəsəniz kartoşka, istəsəniz kələm, kök, hər birini rahat bir şəkildə çəkə bilərsiniz. Yəni, çox-çox universal bir ət maşınıdır, həqiqətən də almağa dəyər. Ayrı-ayrı da, hər birinin də ayrı-ayrı yerləşdirilməsi var. Yenə deyirəm, mən istifadə etməmişəm, amma təbii ki, gələcək zamanlarda istifadə edəndə sizlərlə də bölüşərəm. Yəni, tək biri var, tək sadəcə ət çəksin. Biri də var ki, həm ət çəkir, həm kərəvəz çəkir, həm belə deyim, çərəzliklər çəkir. Eyni zamanda da sok çəkir. Bu bizim, gördüyünüz kimi, bayaq dediyim kimi, tərəvəz, qoz fındıq çəkən hissəmizdir. Yerləşdiririk maşınımıza, bu hissəsini keçiririk və istədiyimiz hər bir şeyi rahat çəkirik. Bu bunun bir möhtəşəm funksiyası. Biz alanda da orada bizə başa salmışdılar ki, yəni ki, çox-çox universaldır. Daha sonra gördüyünüz bu hissəsi ilə gözəl bir şəkildə sok çəkir. Bunun da şəklini sizə göstərim. Gördüyünüz kimi. İstəsəniz sok, xiyar, pomidor, yəni ürəyiniz nə istəyir? Gördüyünüz bu hissə ilə çəkmək mümkündür. Burada da var şəkli. Yox, burada da. Gördüyünüz kimi hər bir şeyi, yəni əlinizə keçən meyvə, tərəvəz, istədiyiniz hər bir şeyin şirəsini çəkə bilərsiniz. Yəni eyni zamanda tək bir aparatla bir çox funksiyanı yerinə yetirmək mümkündür. Daha sonra isə keçirik
əsas hissəsi, yəni əsas məqsədi ət maşınıdır. Eyni zamanda həm ət çəkir, həm də eyni zamanda kalbasa da hazırlamaq mümkündür bununla. Bu, yəni basacaq alətidir. Bu, ət çəkmək üçündür. Eyni zamanda iki dişi var içərisində. Həm iri dişi, həm də xırda dişi. Çox gözəl də çəkir, çox gözəl də rahat da təmizlənir, çox-çox da rahatdır. Daha sonra isə bu funksiyası ilə isə düşünürəm ki, bunlar kalbasa üçün nəzərdə tutulmuşdur. Yenə deyirəm, mən bu hissələrdən hələ istifadə etməmişəm. Gələcək zamanlarda nə vaxtsa istifadə etsəm, onları da sizlərlə bölüşərəm. Bir dənəsini keçirdim, baxın. Burada knopkası var. Knopkanı basırıq. Keçirdikdən sonra görüntüsü də çox gözəldir. Mən görüntüsünə bayılıram və biz bunu alanda həqiqətən də 2-3 il bundan öncə almışıq. Alanda həqiqətən də çox çətin idi. Nəyi çətin idi? Hansı ki, ət maşınları çox idi. Amma çeşid baxımından çox idi və görüntü baxımından məni çox qani edən olmamışdı. Nəhayət ki, bunu takmışdı və bunun görüntüsü məni çox-çox qani etmişdi. Bu hissəsi isə metalikdir. Yerləşdirdik. Daha sonra bunu da yerləşdiririk. Və belə. Artıq maşınımız yaxlaşdırın biraz. Artıq maşınımızın görüntüsü tam hazırdır. Bu da artıq qızlar maşınının tam görüntüsü. Həqiqətən də çox keyfiyyətli, çox gözəl. Ümumiyyətlə, mən çox çəkilişlərimdə bunu demişəm ki, ümumiyyətlə, hər şey istifadədən asılıdır. Buradan gün düşür. Aha. İşıq düşür, bura ləkə salır. Hər şey istifadədən asılıdır. Təbii ki, bu bap-balaca hissəyə bir ovuc iri-iri ət töküb içərisinə və üzərinə bastalamağa çalışsaq, əlbəttə ki, nə qədər keyfiyyətli maşın olur olsun, nə qədər bahalı maşın olur olsun, bunun voltu 2000-dir. Yəni, laf belə bu 5000-lik, 6000-lik deməmdə də o dərəcə var yoxdur. Yəni ki, nə qədər keyfiyyətli də olsa, o qədər əti təbii ki, çəkməz. Çəksə də, yəni, naqruskaya düşəcək və naqruskaya düşdüyü zamanda motoru da yanacaq. Ona görə də hər bir şey istifadədən asılıdır. İstifadə edən zaman bir dəfəlik hamısını da töküb belə bastalamağa ehtiyacı yoxdur. Normal bir şəkildə yavaş-yavaş, tərtəmiz bir şəkildə də çəkib çıxardır. Demək olar ki, düşünürəm ki, ən universal ət çəkənlərdən biridir ki, eyni zamanda ət də çəkir, eyni zamanda tərəvəz də çəkir, meyvə də çəkir, şirə də çəkir, ləfə də çəkir, qoz da çəkir. Yəni, çox-çox aparatları, belə deyim ki, idarə edir. Qiyməti həqiqətən də yadımda deyil və biz bunların ikisini də eyni zamanda yanında başqa elektron əşyalar da almışdıq. Ona görə də həqiqətən də yadımda deyil, amma almışdıq, kontaktdan almışdıq. Bütün kontaktromlara gedib, bütün elektron mağazinlərindən təbii ki, ala bilərsiniz. İstər cihizlik kimi, istərsə də evdə istifadə üçün məncə ən möhtəşəm bir ət maşınıdır. Mən çox sevirəm, çox yığcamdır və eyni zamanda da mən cihizlərimin çoxunu cihiz deyə yox, ümumiyyətlə rahatçılıq üçün karobkasında saxlayıram. O zaman nə cızılmır, nə xarab olmur, nə də karobkada qalan zamanda, yəni götürüb harasa götürüb qoymaq da daha rahat olur. Gördüyünüz kimi də funksiyaları da həqiqətən də çox-çox həddindən artıq çoxdur. Çox əlverişli, çox rahat. İndi mən bunların hamısını qəşək karobkasına yığıb qoyacam kənara, keçəcəm sok maşınımı göstərməyə.
Kızlar, bu ise benim çok sevdiğim, hem görüntüsünü çok sevdiğim, hem de ki keyfiyyatını çok sevdiğim sok maşınım. Hakikaten de bence görüntüsü çok hanımların hoşuna gelecek, çok geçen görünür, çok keyfiyyatlıdır kızlar, çok geçen çekir. Almaq lazımdır mı? Məncə lazımdır. Alsaz heç də peşman olmarsınız. Çox sadə funksiyası var. Çox sadə bir şəkildə açılır. Rahat bir şəkildə yuyulur, təmizlənir. Rahat bir şəkildə də yığılır. İçərisində həmişə olduğu kimi kitablar var. Amma mən kitabları təbii ki oxumamışam. Bunları qoyuruq kənara. Daha sonra içərisində bu cür fırçası var. Hansı ki burada hissə var, yumru hissə. Onu sizə indi göstərəcəm. O hissəyə meyvələrin qırqırıntısı yığılır, xırda-xırda yığılır. Ona görə də onu əllə təmizləmək mümkün deyil. Ona görə də içərisinə gördüyünüz kimi bu cür qəşəng fırça qoyublar. Bu fırça çox-çox təmiz şəkildə təmizləyir. Bu hissəsi gördüyünüz kimi zibil qutusudur, belə deyim. Yəni bütün içərisindən yığılan meyvələrin qırıntıları, çöpləri, saplıqları artıq quru halı. Bu hissəyə yığılır. Şirəsi bu hissəsinə tökülür. Belə uşaq kimi başa salmaq kimi çıxır. Amma ki, yəni məcburam da başa salmağa. Gördüyünüz kimi 2 volt olaraq 900 voltdur. 2 hissəsi var. Yəni 1-ci volt, 2-ci volt. Çox gözəl bir şəkildə çəkir. Bu yəni üzərindən basmaq üçündür. Ön üzəri üzərinin hissəsi. Belə deyim də eyni zamanda bütün əşyalar kimi və ət maşını kimi bütöv bir halda hər bir şey içərisinə doldurub çəkməyə çalışsaq, əlbəttə ki ən keyfiyyətli mal belə xarab olar. Mən bununla alma çəkmişdim və onu sizlərlə vlogumun birində paylaşmışdım. Orada fikir vermişsinizsə, mən almaları qusoqlara bölmüşəm. Əgər xanımlar, siz meyvə çəkən zaman, şirəsini çəkən zaman iri-iri halda o meydəni bütöv alma, bütöv nə bilim armud belə çəkirsinizsə, o düzgün bir şək, düzgün deyil. O zaman həqiqətən də maşına çox böyük naqruzqa düşür. Məsləhətdir ki, dilimləmək, eyni zamanda da yeni ailə quran xanımlar, yeni öyrənmək istəyən xanımlar içərisində nə çəkirsiniz çəkin, kök, alma, nə bilim, yəni çəkilməsi rahat olan meyvə, tərəvəzlər nə çəkirsinizsə mütləq bir şəkildə xırda-xırda qusoqlara bölüb o şəkildə çəkin. O zaman həm rahat çəkilir, həm tez olur, yəni həm də ki maşına naqruzqa düşmür. Ancaq bütün bir almanı içərisinə atıb bunu üstünə basmalamağa çalışsaz, həqiqətən də ucu o məcbursuz ki üstündən belə basasız, basasız ki o da çəkə. O da bir dəfə, iki dəfə artıq bir də baxasız ki maşın artıq motoru yanıb, xarab olur. İndi sizə açıb göstərim içini, görün necə yığılır, necə açılır. Gördüyünüz kimi bu bizim şirəmizin töküldüyü qabdır. Daha sonra biz bu hissəni çıxardırıq. Bir iki dəfə etdikdən sonra onsa asandır. Daha sonra bu hissələri var. Hansı ki bu hissəni yavaş bir şəkildə və bütün elektron əşyalarına aiddir ki, yavaş bir şəkildə davranmaq lazımdır. Çünki heç gözləmədiyimiz anda həqiqətən də qırıla bilər. Eyni zamanda bu hissəsində də var. Yəni hər iki hissəsində də belə qulaqları var da, belə deyim. Bunları açırıq. Belə göstərim. Gördüyünüz kimi hər iki hissəsini də açdım. Daha sonra bu hissəsini çıxardırıq. Daha sonra isə içərisində bu hissəsi var. Bunu da yavaş bir şəkildə fırlada-fırlada çıxardırıq. Hansı ki mən bu hissəni deyirəm qızlar, bu hissə çox xırda-xırda tellərdir və təmizlənməsi, əllə təmizlənməsi çox çətindir. Ona görə içərisində bu cür şotka qoyublar. Yuyan zaman bu cür sürtürsüz və çox gözəl şəkildə də təmizlənir. Bu hissəni də çıxartdıqdan sonra bu hissəni çıxardırıq artıq. Aha. Daha sonra isə zibil qabını çıxardırıq.
ən sonda zibil qabı çıxır. Yəni birdən-birə düşünərsiz ki, oşu bitmişsə, yəni çəkib qurtarmışıqsa birinci zibil qabı, zibil qabı ən sonda çıxır. Zibil qabısı çox genişdir, çox dərindir, yetərincə. Yəni içərisindən, yəni belə deyim də 1 kiloya yaxın, 2 kiloya yaxın rahat-rahat bir almanın bir kökü çəkə bilərsiniz. Həm zibil qabı baxımından yetərincə dolacaq, həm də ki elə sok, yəni şirə qabı da dolacaq. Daha sonra qızımız belə qalır, məccə-məccə qalır, bu halda qalır. İndi də sizlərlə birlikdə yığmasını göstərəcəm. Bu halda bu belə ətmət qalır, belə. İndi keçirik yığmasına. Yığması da eyni zamanda çox sadədir və necə ki başdan sona getmişik, indi də sondan başa keçirik. İlk öncə keçiririk burada zibil qabımızı, daha sonra bu hissəmizi. Artıq bu ikinci hissəni keçirdikdən sonra buradakı zibil qabını tutur. Yəni nə qədər istəsək də buraxmır. Daha sonra isə bu hissəni keçiririk. Sonra burasını. Burasını keçirdikdən sonra bunu qaldırıraq bura qoyuruq və yavaş bir şəkildə bağlayırıq. Eyni zamanda da bu hissəsini gördüyünüz kimi qaldırırıq. Yerinə 30 dururuq. Daha sonra son olarak da bunu ve son olarak da bunu artık kızlar çektim, gösterdim size. Və yorumlarda da mənə ət maşının firmasını, sok maşının firmasını soruşanlar olmuşdu. Xanımlardan razısızmı deyə soruşanlar olmuşdu. Yəni nələri ki istifadə zamanı çəkirəm, misal üçün ət çəkmişəm, yəni gəlib soruşurlar, sok çəkmişəm, gəlib soruşurlar. Nə isə vloglarda görülən elektron əşyaları, hansısa qabı, qacağı, bunları soruşurlar. Ona görə də sizlərlə bunu paylaşmaq istədim. Həqiqətən də mənimdir deyə, biz almışıqdır deyə demirəm. Həqiqətən də almağa dəyər, çox keyfiyyətli. Düşünürəm ki, görüntüsü də çox xanımların xoşuna gələr və metalik əşyalar həqiqətən də çox gözəl görsənir. Cehizlik üçün də düşünürəm ki, ən gözəl rənglərdən biri də elə metalik rənglərdir. Tək cehizlik deyil də, ev üçün alış-veriş zamanı metalik rənglər həqiqətən də hələ qara ilə birlikdə bir yerə düşəndə daha gözəl görsənirlər. Çox-çox keyfiyyətli, tək təbii ki, görüntü deyil. Mənim üçün görüntü də önəmlidir, amma ki, tək təbii ki, görüntü deyil. İstər görüntüsü ilə, istər keyfiyyəti ilə həqiqətən də çox xoşunuza gələcək, rahat olacaq və uzun müddət təbii ki, düzgün bir şəkildə istifadə etsə, səliqəli bir şəkildə uzun müddət rahat-rahat istifadə edə bilərsiniz. Həqiqətən də belə deyim də cihiz adı cihizdir. Hansı ki keçən dəfə də yadım demişəm, deməmişəm, bilmirəm. Yəni normalda bir qadın özünə gedib mağazinin ət maşını alanda, hə, o sıradan bir şey kimi olur, ət maşını aldı. Ancaq həmin qadın gedib qızı üçün ət maşını alanda artıq onun adı cihiz olur. Ona görə də belə deyim də, yəni bu nə reklam xarakterli, nə ay məndə var göstərim kimi, bu kimi çəkiliş deyil. İstənildiyi üçün və düşünürəm ki, mən istifadə edirəm, yaxşıdırsa və bunun çəkimi məndən istənilirsə, niyə də bölüşməyim, niyə də paylaşmayım? Ən azından kimlərəsə nümunə olur, kimsə almaq istəyirsə, biri var bilmədən gedib alsın, biri də var ən azından mən burada, yəni tək mən yox da, haradasa görəndə soruşursan, kimdəsə görəndə ki, mən belə şey almaq istəyirəm, necədir sən razısan, ən azından istifadə edirsən də, bilib-bilmədən gedib almayım. Ona görə də həqiqətən günümüzdə elektron əşyalar bizim istifadəmiz üçün, yəni rahat yaşamağımız üçün, rahat istifadə etməyimiz üçün çox önəmlidir. Yəni artıq
indiki dövrümüzdə hər şey var və bu kimi əşyalar bizim yaşamımızı daha konfortlu edir və daha rahat yaşamağımıza səbəb olur. Əgər imkan daxilində varsa, bunlar məncə olmalı bir şeylərdir. Nə mənada? Yəni, söhbət atribut olaraq onun adı cehiz gedir, təbii ki. Yəni, xoşbəxtçilik bunda deyil, hər şey bundan ibarət deyil, hər şey qızıldan, var dövlətdən, evdən bundan ibarət deyil. Təbii ki, hər şeyin başında mənəviyyat durur. Ancaq yaşamaq üçün, yəni normal yatmaq, normal yaşamaq, normal, misal üçün, gətirmişsən evə, ət alıb gətirmişsən, ondan qəşək bir dolma bişirmək istəyirsən, o dolmanı bişirmək üçün mütləq bir şəkildə o əti çəkmək lazımdır. Əti çəkmək üçün də mütləq bir şəkildə ət maşını lazımdır. Ona görə də bu əşyalar həqiqətən də evimizdə lazımdır, alınması olan şeylərdir. Sadəcə, yenə deyirəm, iki fərqi var. Ana özü üçün alanda sıradan ət maşını hesab olunur. Yəni ki, getdi özünə qadın ət maşını aldı və ya da soq maşını. Ancaq artıq qız üçün alınanda onunla o adı olur çihiz. Çihiz də sadəcə bir ad olaraq gedir ümumilikdə. Bugün mənim valideynlərimin aldığı çihizdir. Ancaq bugün biz yoldaşımla özümüz evə nəsə alanda artıq onun adı çihiz getmir. Ona görə də bunları niyə danışıram? Hansı ki kanalda hər cürə insan düşünə bilər, nə isə insanların düşüncəsinə görə deyirəm. Yəni ki, kiməsə nə isə göstərmək məcburiyyətində deyiləm, nəsə göstərmək kimi də demirəm, ay mənim cehizim, mənim cehizim. Yox, sadəcə olaraq həqiqətən də lazımdır günümüzdə istifadə etmək üçün və olandan sonra da niyə də olmasın. İnşallah ki, Allah hər kəsə gözəl həyat nəsib eləsin, Allah hər kəsə gözəl evişi nəsib eləsin. Bu dünyada da rahat yaşamaq üçün, ən azından bir az xoşbəxt yaşamaq üçün məncə məndən hamı razılaşar. Hansı ki, o mənəviyyat, o mənəvi davranışlar, mənəvi xarakter, bunlar tamamilə başqa bir şeydir. Ancaq məndən çox insan razılaşar ki, bugün rahat yaşamaq üçün gözəl ev gözəl ev də bizim rahat yaşamağımıza səbəb olur, içərisindəki gözəl əşyalar da səbəb olur, nə bilim, soyuducumuzun dolu olması da səbəb olur. Yəni, bunlar nə qədər desək ki də, bunlar xoşbəxtçilik gətirmir, bunlar xoşbəxtçilik vermir, yəni, bunlarda xoşbəxtçilik yoxdur. Mən düşünürəm ki, 50-50-yədir. Nə qədər ki bunların 50% xoşbəxtçilik vermirsə, 50% da bu şeylər xoşbəxtçilik verir. Elə evdə, işidə, maşında, yəni rahat yaşamaq üçün, rahat yaşamaq üçün. Amma təbii ki, bu dünyadan köçüb gedəndən sonra biz ancaq əməllərimizi aparacağıq, mənəviyyatımızı aparacağıq. Amma bu dünyada yaşamaq üçün 50% mənəviyyat lazımdırsa bizə düşünürəm ki, bir 50% də bu cür şeylər lazımdır. Nə mənada, nə düşüncədə dediyimi yəqin ki, düşüncəli insanlar başa düşəcək. Yəni, düşüncəli nə mənada? Artıq başa düşəcəklər ki, əlbəttə ki, bu şeylər günümüzdə lazımdır bizə. Qızlar, inşallah ki, sizlər üçün faydalı olar. Yenə deyirəm, mən bunları ümumiyyətlə çəkib paylaşmaq kimi bir niyyətim, fikrim yox idi. Həqiqətən, normal gündəlik vloglarımda ət çəkən zaman görsəydiniz, görəcəkdiniz. Sadəcə olaraq, cehiz çək, bu kimi yorumlar gəldiyi üçün mən də dedim, niyə də çəkməyim, qoy çəkim həm qız anaları, həm də ki yeni ailə quran xanımlar, cehiz almaq istəyən xanımlar və yaxud da ailə qurub, ancaq normaldır da, hamı hər şeyi bilmək məcburiyyətində deyil ki, bəlkə istifadə qaydasını bilmir, bəlkə necə götürüb qoymaq lazımdır, onu bilmir, yəni ki, indi kimsə gəlib deməsin ki, hamı hər şeyi bilir. Heç kim hər şey, hamı da hər şeyi bilmir. Bilməyənlərimiz də çoxdur. Mənim də bilmədiyim çox şey var. Hamının bilmədiyi çox şey var. O da eyni zamanda 50% nə isə biliriksə, 50% o qədər bilmədiyimiz şeylər var ki, və görüb götürmək, mən tam səmimiyyətimlə bunları sizlərlə bölüşürəm. İnşallah sizlər üçün də faydalı olar və bir şey də qeyd etmək istəyirəm ki, qızlar, gördüyünüz kimi, hər biri karıbqadaydı. Mən bütün elektron əşyalarımı, ümumiyyətlə çox şeyimi, adi üzümə çəkdiyim yağları belə karıbqalarında saxlayıram balaca. Çünki karıbqada saxlanılan zaman həm xarab olmur, götürüb qoyulan zaman da daha rahat olur.
İnşallah ki sizler için güzel bir çekiliş, güzel bir vlog olar kızlar, faydalanarsınız. Mütləq bir şekilde dəfələrlə, dəfələrlə deyirəm ki, gedib rahat-rahat alabileceğiniz mühteşem bir firmadır. Həqiqətən də gözü yumulu alın. Biz kontaktdan almışdıq, böyük ehtimalla hələ də var. Ancaq biz almışdıq 2-3 il olar, bəlkə də 2 il olar bundan əvvələ qədər almışdıq. Çox-çox da razıyam, hər birinizə də məsləhət görürəm. Demək ki, pişirəcəm qızlar, ancaq hər tərəfli göstərməyəcəm. Bilməyənlər üçün, yəni resept üçün nə qədər olara deyəcəm, daha sonra tam qarışmış halını sizə göstərəcəm. Demək, istifadə edəcəm, bir də onu qeyd edim ki, mən həmişə süddən və qatıqdan istifadə edirdim. Düşündüm ki, bu dəfə simetandan istifadə edeyim, görüm necə olacaq. Düşünürəm ki, qəşəng olar. Əgər dadlı olsa, bundan sonra simetandan istifadə edəcəm. Çünki keçən dəfə dedim ki, indiki qatıqlar həqiqətən bərbat haldadır. Əvvəl yağlı qatıqları alırdıq, çox qəşəng keki də, piroqu da çox qəşəng alınırdı. İndi həmin dadı ala bilmirəm qatıqdan. Südlə də olunan ki, piroq mənim xoşuma gəlmir, bilməm nədəndir. Ona görə də dedim, bir prov edim simetanla. İnşallah qəşəng olar. Qəşəng olandan sonra artıq simetanla edəcəm. Standart həmişə etdiyim piroqdur, sadəcə kek piroqdur, sadəcə bu dəfə qatıq süd əvəzinə simetan olacaq. 2 yumurta sındırmışam, 1 stakan burada şəkərim var. Daha sonra alacağı qədər un, o da eləyəcək, yəqin ki, 2 stakan, 2 stakan yarım simetan, qabartma tozu, vanil və onları qəşən-qəşən qarışdıracaq. Sonra qabıma tökəcəm, göndərəcəm bişməyə. Gördüyünüz kimi qızlar, artıq burada xəmirim hazırdır, çox qəşəng də xəmir çıxdı. İnşallah bişdiyi zamanda qəşəng olar və qatılıq bu cür olmalıdır. İçərisinə quru meyvə əlavə edəcəm. Ümumiyyətlə, quru meyvə, kişmiş, fındıq, fıstıq və sveji meyvə, təzə meyvə. Ümumiyyətlə, bu cür keklər bişirən zaman mütləq bir şəkildə xəmir qatı olmalıdır. Çünki duru olan zaman içinə düzdüyümüz meyvələr, meyvə qurusu, kişmiş olar, dibə çökür. O zaman da həm yanır, həm də gözəl görüntü olmur. Ancaq qatı şəkildə olanda xəmir, o zaman xəmirin ya üstündə qalır, ya ortasında qalır, yəni dibinə çökür. Ona görə mütləq bir şəkildə, əgər sadə halda etsəz, təbii ki, nə qədər duru olarsa, o qədər daha yaxşı pufuduq olur. Bu cür də qəşəng pufuduq olur. Sadəcə və sadəcə içərisinə meyvə, meyvə qurusu, kişmiş, bu kimi ingredientlər əlavə edən zaman, o zaman lazımdır ki, mütləq xəmir qatı olsun. Burada bu kek qalıbımda bişirmək istəyirəm. Bunlar belə mini-mini olur, balaca şəkildə olanda daha rahat olur bizim üçün. Tez də bitir. Yeyilir, qutarır, tez də bitir. Yağlı kağızdan istifadə edəcəm, rahat bişməsi üçün. Sobamı öncədən qızdırmadım. Çünki sobamı içərisinə qoyan zaman artıq qabı içərisinə qoyan zaman sobamı yandıracam. Artıq demək olar ki, elə bişirirəm. Əvvəl öncədən isidirdim. İndi görürəm ki, öncədən isitməyə o qədər də ehtiyac yoxdur. Bu halda da qəşəng bişir. İndi qabların içərisinə kağızımı düzüb, xəmirimi töküb, bir az da meyvə qurusu içərisinə tökəcəm və göndərəcəm 180 dərəcədə bişsin. İçərisində də yağ da əlavə etmədim. Qızlar, artıq mənim balaca mini keklərim hazırda qəşən çıxıblar. Burada bu hissəyə elə bil ki, bir qaşıq döktüyüm üçün çox qabarmayıblar. Ancaq bu hissəyə iki qaşıq döktüyüm üçün, yəni hər birinə bir qaşıq döktüm, sonra başladım ikinci qaşığı tökməyə, yəni xəmiri gözlədib təzdən bişirmək istəmədim.
ikinci kaşık bura kadar gelene kadar artık bitti xəmir. Ona göre bunlar belə balaca qaldı. Bunlar da ki aşıblar, daşıblar. Alim karışıb bir-birine, ama çok geçen görünürler. İsti olduqları için həmişəki kimi çok el vura bilmirəm. Ve keçen defa bir vlogumda mı yoksa pişirende mi demiştim ki bu cür yağlı kağızların içerisinde pişiren zaman sobadan çıxardan kimi yağlı kağızı kopartmağa çalışmayın. Çünkü çok isti olduğu için kopardan zaman kek özü de dağılır. Ona göre gözlüyün soyusun, ondan sonra çıxardın. Veya da istesez hiç çıxartmaya da bilirsiniz. Bu cür halda da qala bilir. Bu yağlı kağızlar çok rahatdır. Qabda bulaşmır. Sadece indi buradan siz tünt görürsünüz. Ona göre de mütləq şekilde ben bunu çıxartacağım ki görəsiniz ki hiç yanmayıb. Sadece ister istemez kağızın da rengi tünt gösterir. İstidir. Bunlar soysun. Sonra sizinle görüşürüz. Şimdi kızlar kaba koyacağım. Birinin dadına baktım, həqiqətən çok çok dadlı. Simetanla ilk defa hazırlamağıma bakmayarak, həqiqətən de çok dadlı ve lezzetli oldu. Hazırlamağa değer. İstifadə etməmişsinizsə belə pirog keklərdə simetan, bir dəfə də istifadə edin, dadına bayılacaqsınız. Artıq yetərincə soyuyub, çox da qurumaması üçün. İndi sizə göstərim birinin. Hazır göstərim də bunu. Yavaş yavaş açın və altını da, eləcə də içini də kəsin. Sizə göstərim. Dadlı, lezzetli ve içerisinde olan quru meyvelerde yup yumuşak, güzel bir şekilde pişirilir. Ve bayağı dediğim gibi mütləq bir şekilde gözlüğün tam soysun, ondan sonra bu kağızı çıxardım. Yoxsa isti-isti soysanız kağız yapışacak ve pis olacak. Bu da son görüntüsü kekinin içindekisinin. Bu da içi. Aslında belə kekle, şirniyatla belə çok oynamağı xoşlamıram da. Ancak size göstermek için. Çok güzel bir şekilde de pişirler. Çıxartmayacağım. Kağızlar. Çünkü bu cür kalanda mənə daha hoş gəlir görüntü olarak. Kızlar, indi yemeği pişireceğim. Gördüğünüz gibi kökümü, soğanını doğradım geçenek. Burada mal etim var. Biraz sümüklüydü, biraz sümüksüzdü. Size bugün güzel bir yemeği resepti vereceğim. Bunu kanalımda sefetimdəmsə bir defa paylaşmışım. Ancak orada uzun uzun etlerle etmiştim. Bu defa biraz daha belə bu cür iri etlerle etmek istedim. Çok dadlı ve çok lezzetli bir yemeği. Həqiqətən də hazırlamağa dəyər. Burada isə sizə göstərmək istəyirəm rolltonun olan
belə deyim də, Galina blankalarımı həqiqətən yeməyi çox ləzzətli edir. Əslində, mən belə şeylər istifadə etmirdim. Bunu ilk öncə toyuqlusunu mamam alıb gətirmişdi bizə. Bu dəfədən mal əti, yəni ət üçün olanını alıb gətirib. Burada gördüyünüz kimi toyuq üçün olanıdır. Yəni toyuq əti, toyuq ətindən, daha sonra makaronlarda çox dadlı və ləzzətli idi. Bu isə mal əti üçün olanıdır. İndi bunu da kəsib qabına yığacağım. Sizə də göstərmək istədim. Bəlkə kiməsə fikir olar. Yəni, ət yeməklərində istifadə etmək üçün suplarda, daha sonra ət yeməklərində eyni ilə toyuqlusu elə bu qablaşdırmadadır. Sadəcə ət əvəzinə toyuq şəkli var. Toyuq ətlisində də ət var. Mən belə şey istifadə, yəni sevirəm, sadəcə istifadə etmirdim. Mamam aldı gətirdi ki, et daha qəşəngdir. Yeməklərə dad qatırır. Həqiqətən də dad qatırır. İndi bişirəcəyim bu ət yeməyinin içərisinə də əlavə edəcəm. Bir daha göstərim. Kimsə şəklini çəkib götürmək istəsə, götürsün. Bütün supermarketlərdən də rahat-rahat tapa bilərsiniz. İnşallah hamısı yerləşək, qalmaz qabda. Bu qablarımı soruşanlar üçün bunları Almarketdən almışdım. İkili şəkildə almışdım. Yəni bir qablaşmanın içərisində iki dənədir. Lav markasındır, Türkiyənin. Bunun sadə bəzək, sadə halda olanı da var məndə. Artıq bir çox vloglarımda görmüşsünüz. Bunları indi təzə-təzə işlədəcəm. Səhv etmirəmsə almışam bunu. Birini 2 manat neçə qəpiyə? 1 manat neçə qəpiyə? Artıq qiymətini demişəm digər videolarımda, birində bunun qiymətini demişəm. Ya 1 manat neçə qəpik idi, ya da 2 manat neçə qəpik idi. Bu da belə. İndi keçək yeməyimizi bişirməyə. Gördüyünüz kimi ilk öncə bunu qəşəng yağsız qovururam. O zaman həm soğanın acılığı çıxır, həm də daha qəşəng yumuşalır. Sonra içərisinə biraz kərəyağı əlavə edirəm. Qovururam, kərəyağı ilə bölüşdüm. Daha sonra kökünü, ətini əlavə edəcəm. Mən keçən dəfə bişirəndə də yemək şəklində paylaşmışam bunu kanalda. Mən içərisində kartoşka əlavə etməmişəm. Ancaq siz istəsəz yeməyinizin daha artımlı olması üçün kartoşka da əlavə edə bilərsiniz. Gördüyünüz kimi artıq istədiyim vəziyyətləri çox belə qıpqırmızı qızartmayacağım. Bu cür halda olan zaman daha sonra içərisindən əlavə edəcəm ətini. Daha sonra əlavə edəcəm doğramış olduğum kökünü. Qarışdırıram. Qarışdırdıqdan sonra da bir 5 dəqiqə, biraz 5 dəqiqədən də çox qovuracam. Tavanın yapağını örtürük və qoyuruq bir yerdə qovrulmağa. Yeməklərdə qovrulmaq çox önəmlidir. Çünki yeməkləri
həddindən artıq dadlı və ləzzətlidir. Ətimi də öncədən qaynatmışam. Siz istəsəniz malakı əvəzinə boyun ətindən də, quzu ətindən də istifadə edə, toyuq ətindən də istifadə edə bilərsiniz. Mən bunu heç quzu ətindən etməmişim. Gərək bir dəfə quzu ətindən də probedəm. Düşünürəm ki, onda daha çox ləzzətli olacaq. İndi bu 1-5 dəqiqə qovrulsun. Ancaq bu 5 dəqiqə içərisində təbii ki, arada bir qatağını açıb qarışdıracaq yenidən. Demək qızlar, başımız bir yerdə qovurdum. Öncədən soğanı çox qovurmamağıma səbəb bax bu idi. Hansı ki, soğan sonradan kök və ətlə biş qovrulacağı üçün yetərincə rəngi qızaracaqdır. Ona görə də öncədən çox da öldürmədim. İçərisindən indi mən keçən dəfə etdiyimdə tamatdan istifadə etmişdim. Bu dəfə sarı köklü etmək istəyirəm. Yoldaşım tamatlı yeməklərdən çox sarı köklü xoşlanır. Biraz sarı kök, daha sonra bayaq göstərdiyim ət baharatlarından istifadə edəcəm. Duz vurmaq istəmirəm, çünki tərkibində yetərincə duz var, yəni özünün duzu var. Qarışdırdıqdan sonra yenidən dadına baxaram. Daha sonra bunu qəşəng qarışdırıram və üzərinə qaynamış su əlavə edəcəm. Demək qızlar, suyunu da əlavə etdim və qoyuram pişməyə. Suyu əlavə etdikdən sonra dadına baxdım. Karina Blanka həqiqətən çox-çox ləzzətli etdi, amma bir damcı az da olsa duza ehtiyac var idi. Ona görə biraz da içərisinə duz əlavə etdim. İndi qapağını örtəcəm və qoyacam pişsin. Suyu məni qaynı edənə qədər pişirəcəm, daha sonra söndürəcəm. Çünki artıq kök də yetərincə pişəcək ona qədər və öncədən də ətini qaynatmışdım. Sadəcə gözləyəcəm, biraz suyu çəkilsin. Yenə dediyim kimi, siz yeməyin daha artıqlı olmağını istəsəz, kartoşka da əlavə edə bilərsiniz, amma bu bizə yetərlidir. Bu da yeməyinin son halı. Qızlar, çox dadlı, çox ləzzətli. Ümumiyyətlə, biri var adlı yeməklər, hansı ki dolmadı, misal üçün açdı, kotletdi. Biri də var ki, adsız yeməklər, hansı ki kanalında adı olmayan yeməklərin resepti çoxu özümə aiddir. Çünki mən yemək bişirməyi çox sevdiyim üçün belə özümdən də yemək reseptləri düşünməyi və hazırlamağı çox sevirəm. Bu da onlardan biridir. Çox dadlı və çox ləzzətli. İstəsəniz yanında qarnir olaraq da nəsə dənli bitkilərdən bir şeylər hazırlaya bilərsiniz. Mən sadə halda hazırladım. Sizlər üçün də bir yemək resepti olsun istədim. Nəhayət ki, oturdum qızlar. Həqiqətən çox yorulmuşam. Əslində, indi yorğunculuq çayımı içib və vlogumu sonlandıracağım. Əslində, belə deyim də, normalda iş görəndə əgər çəkiliş etməyəcəmsə, elə çox yorulmuram. Ancaq o işi çəkiliş edə-edə görürəmsə, həqiqətən çox yoruluram. Çünki kanal işlədənlər bilir ki, hər hansısa bir şey çəkən zaman o işi çəkiliş olmadan bir saada görülürsə, çəkiliş olan zaman 2 saada, nə bilim, 2 saat yarıma, yəni yalan olmasın, həqiqətən çox uzanır və nə qədər çox uzanırsa, o qədər çox da yorğunçuluq yaradır. Ona görə də düşünün ki, izlədiyiniz bir vlogda neçə dənə çəkiliş görmüşsünüzsə, yəni 3-4 fərqli çəkiliş görürsünüzsə, bir gün ərzində də çəkilirsə, hansı ki, məndə normalda bir günlük olur vloglar, yəni bir gün içərisində çəkirəm və həqiqətən çox yorucu olur. İndi qəşəng çayı dəmlədim.
meyve yiyeceğim. Daha sonra keklerimden çay içeceğim. Yorgunluğu çayı kadar bence güzel ve lezzetli bir çay olabilmez. Çok çok tatlı olur. Yani normalde oturduğun yerde, durduğun yerde misal üçün ürəyin çay istəyirsə, süzüb içirsənsə bu qədər dadlı və ləzzətli olur. Amma iş gördüyün zaman o yorğunçuluqla gəlib çay içəndə o çay o qədər ləzzətli olur ki, hələ təzə dəmli olanda vəbşi. Və vloqumu burada sonlandırıram. Həqiqətən də çox yorulmuşam. Kanal işlətmək çox maraqlıdır. Çox əyləncəlidir, vaxt keçir, zaman keçir və bir yerdən sonra artıq iş halına çevrilir ki, mənim üçün artıq elədir. Yəni, bir belə deyim də, daha bir məsuliyyət daşırsam, əvvəl də daşırdım, indi daha bir məsuliyyət daşırsam və gündəlik olaraq o kanalı işlədirsənsə, davamlı bir şəkildə. Yəni, biri var ayda, ildə bir dəfə kanala video atmaq. Biri də var ki, davamlı şəkildə bir gündən bir, iki gündən bir video atırsansa, həqiqətən də daha məsuliyyətli olmalısan və yeri gəlir, aç qalırsan, yorğun olursan, yuxusuz olursan. Allah heç kimin çəkdiyi əziyyəti yarı yolda qoymasın. Allah hər kəsin əziyyətini dəyərləndirsin inşallah. Biz də içində. Mən çayımı içeyim. İnşallah sizin də zövqlə, maraqla izlədiyiniz və sizə faydalı olan bir vlog izləmiş olarsınız qızlar. Növbəti vloglarımda görüşənə qədər özünüzə yaxşı baxın. Hələlik.